Öğretmenim de aşağıdaydım, bizi yemeği yemeye çıkartmışlar. Dünenki o uşaklar içinde olan uşağı gördük. Üstün başı toz içinde, kahişelerde 2-5 dakika gören. Yanımdaki benim asmam var diye beni çıktı götürmediler. Yanımdaki kızı çağırdılar ki gel onunla görüştüreceğiz seni. Zorundan kolumdan tutup Reşat Kalı yere saldılar. O kız da benim en yakın padrugamdı. Üreği hastasıydı. O da sabah bir günde sonra bunlar mesuliyet taşımır. Niye beni içeri almalar? Bayağıdan kışkırtıp bağırsalarım çünkü benim asmam var. O da kadar cesaret edebilmirler. Hayır ederim. Bunu yayın bu sesi. Bilmiyorum neyiniz size eriyin. Ama hayır ederim. Bu işe biraz sarsınlar hoca. Beni olmaz. Bu zorundan kızı kolundan tutup parmak olur kız diyor o. Türkiye'de günlerdir gözleyen ve daha sonra Naxçıvan Muxtar Respublikasına keçen 150'den çox tələbəni Şərur rayonu Arpaçayda yerləşən hərbi hissədə karantina alıblar. Tələbələr oradakı vəziyyətdən şikayət etdiyi və videolar çəkib sosial şəbəkələrdə paylaşdığı üçün işgəncəyə məruz qaldıqlarını bildirirlər. İctimai fəal Rüstəm İsmail Bəylinin yaydığı məlumata görə, həmin tələbələr daxili qoşunların hərbi hissəsində saxlanılır və şəraitə etiraz etdiklərinə görə döyülüblər. Tələbələrdən Ümid adlı biri isə bununla bağlı video çəkib yaydığına görə zirzəmiyə salınıb və dəyənəklə döyülüb. Rüstəm İsmail Bəyli yazır ki, döyülən tələbə ancaq qusandan sonra işgəncə dayanıb. Biz vətəndaşıq. 150 vətəndaşıq. 150 vətəndaşıq. 150 vətəndaşıq. 150 vətəndaşıq.